Nikol Paşinyan Tavuşa səfəri zamanı mübahisəli 4 kəndin Azərbaycana qaytarılmalı olduğunu, əks halda müharibə başlayacağını deyib. Bu sözləri erməni jurnalist Voskan Sərkisyan, Ermənistan başnaziri Nikol Paşinyanın Tavuşa məlum səfəri və yerli sakinlərlə görüşü haqda danışarkən deyib. O bildirib ki, başnazir yerli sakinlərə Bağanis Ayrım, Aşağı Əskipara, Xeyrimli və Qızıl Hacılı kəndlərinin təslim edilməsinin zəruri olduğunu deyərək onları hədələyib. Paşinyan Əskipara kəndində Bağanis Ayrım və ətraf qəsəbələrin sakinləri ilə görüşüb. Köməkçisi Mqır Qriqoryan, Tavuş qubernatoru Hayk Qalumyan, Noyemberyan icmasının rəhbəri Arsın Ağababyan da görüşdə iştirak ediblər. Nikol Paşinyan sonuncu mətbuat konferansında nümayiş etdirdiyi Ermənistan xəritəsini yenidən göstərib. O sakinlərə Azərbaycanın istədiyi 4 kəndin təhvil verilməli olduğunu deyib, əks halda müharibə ilə hədələyib. Sakinlər soruşub ki, bəs Azərbaycan kəndlərin əvəzində Ermənistana nəyi güzəştə gedəcək? Başnazir Bakının heç bir təzminat ödəməyəcəyini qeyd edib. Sərkisyan iddia edir ki, Paşinyan kəndlərlə bağlı Ermənistan xalqının 3 yolunun olduğunu açıqlayıb. Başnazir görüşdə sakinləri hədələyib ki, ya kəndləri təslim edəcəyi, ya razılıq verməyəcəyi, ya da Azərbaycanla müharibə edəcəyi. O bu dəfə güya Türkiyənin də Azərbaycan tərəfindən müharibəyə qoşulacağını vurğulamaqla sakinləri qorxutmağa çalışıb. Paşinyan həmçinin sərhəddə Azərbaycanın əsas mövqeləri nəzarətə götürdüyünü açıqlayıb. Qeyd edək ki, Paşinyanın sözü gedən səfəri haqda təfərrüatlı açıqlama yayılmayıb. Nazirlər Kabinetindən bildirilib ki, görüşlərlə bağlı videolar rəsmi sosial şəbəkə kanallarına yerləşdiriləcək.